Ay İmran, çox sağ ol. Əziyyət çəkdim bala. Xoş da Əminə xala, borcumuzdur. Larisa. Salam əziz. Necəsən apaq? Mama. Mənim telefonum evdə qalıb. İndi gətirirəm də. Gəlirəm sonra. Siz gözləməyin də, keçin içəri. Afaq indi gəlir, gedirik. Yox, mən biraz təmiz hava alım. Onda mən qalxım, Raulun yanına. Sağ olun. Sağ olun. Ayma, Maksimum telefon yoxdur. Larisa, heç bir. O zələ şey olmaz. Allah, mənlə danışan da iyi vurdu. Kamil. Ha? Oğlum bura gel. Kapını ört. Diye sen içmişsin ha? Ha mama. Kanım karaydı dedim biraz için fikrim dağılsın. Arvadın da seni rumka rumkaya vururdu ha? Göz özelliği yüzüme bakırsan. Peki yalan deyirəm. Yox, mama, məsələnin boyda şişirmə yazıq maa görə işdi. O da 2-3 damızı dudağını ıslatdı və səlam. Pləkanı çıxanda 9 yazırdı. Dudaq ıslatdı nədir? Bu da təzə çıxdı. Allahım olsun deyirəm. And içmə. İçkili, içkili, and içmə. Günahdır. Gözümlə gördüyümə inanım, yoxsa sən dediyivə? Yaxşı, mama. Bağışda. Bir olur, bir də olmaz. Ay, sağ ol. Mən də istəyirəm ki, bu bir daha olmasın. Yaxşı kişi olmaq istəyirsənsə, arvad vapar, müsəlmanlığı qəbul eləsin. Ay, mama. Bu barədə sonra danışarıq, indi içmirsən. Çay içirsən. Bacın gedəndə təzə dəmləyib, gətirin bir stəkan iç. Elə bil, həyat qapısının səsi gəlir, onu eşitmədim. Yox, fikir vermədim. Bilirəm, gözləmirdiniz. Amma biz fikrimizi dəyişmişik. Burada yaşayacaq. Yox. Hamımız burada yaşayacaq.
Nə? Hə. Hamımız bir damın altında yaşayacağıq. Dilara. Sizin hürmətinizi həmişə başımdan yuxarıda tutmuşam. Amma gəlin pərdəni ortadan götürməyək, yaxşı? Çıx yuxarı, onu bura çağır. Sabırsızlık edemeyek. Edam kürsüsünde oturan adam askıranda ona sağlam ol demirler. Cəhənnəmə xoş gəldin. Yəsən, bizsiz gününüz çox xoş keçirmiş. Hər axşam da yiyib içməkdəsiz, hə? Dalaşmışam. Sonanın oğlu dedi, atan hansı arvadını çox istəyir, mən də götürmədim, vurdum onu. Thank you.
Akşam elə vəziyyətdəydin ki, dərinə getmədin. Uşaqlarımız da böyükdür da. Hər şeyi başa düşürlər. Belə olmaz Dilarə. Vallah belə olmaz. Mən Larisiyə tapşırmışam. Hazırlaşdım. Götürüb aparıram başqa yerə. Sən istəyirsən ki biz ayrılaq? Yox. Əgər elə fikrim olsaydı heç Rusiyadan dönməzdim geri. Əgər ayrılmağımızı istəmirsənsə, o burada qalacaq. Əgər onu buradan aparsan, həmin gün məhkəməyə əzəmi yazacağım. Farizlə Nərgiz də məndən gedəcəklər. Yox, əgər o Rus buradan gedəcəksə, bir dəfəlik getməlidir. Nərgiz qızım, həm çayım soyuyub, bunu dəyiş. Nərgiz, mənim çayım nə oldu? Soyuq idi, sinməyə qoymuşam. Əgər Dilarə gilməsə desə, əhəmiyyət vermə. Hirsli başda deyilən sözdür. Bir-iki gün keçsin, sakitləşəcək. Sonra da mən sizi götürüb apararam o bir evə, yaxşı? Raul üçün problem olmaz. Daha yoxdur, o boyda da yoxdur. Sir Raul, dizki sadik olsaydı, yaxşı olardı. Belə alınmayacaq. Bilmirəm, axşam sən o sözünə fikir mən dedin. Amma siz iki ailə bir evdə yaşaya bilməzsiniz. O da Kamil. İşə açsız gedir. Qınamaq da olur. Necə otursun süfrə başında? Onu evlənməmişdən qabaq fikirləşmək lazım idi.
Bax, ona görə deyirəm. Siz bir evdə yaşaya bilməzsiniz. Yox. Bilirsən nəyə görə? Orası bilmirəm. Amma qoy Kamil də mənimki məziyyət çəksin. Özdə balalarının qabağında. Nənə iştahın qaçdı, yoxsa çay süzün? Nədir? Belə olmaz bax. Olacaq! Hələ bundan betərin olacaq! Yürüşdür istəyirsə bilmə! Gədə özüm atıqdım! İstəyirsəm də, sevimli qaynım onun yanında qal! Bu da mənim atağımdır! Bu atağı kirməli! Sənə qadağan edirəm! Gör ki sən, öz otağına ged. Sən də gedən içmək yiyin. Ayıbdır. Evdə yad adam var. Arvat bir evin içində. Bu nə tər olacaq? Hayda. Yəqin bu saat evdə vəziyyət o qədər də fərqli olmaz. Bəlkə qayıdasan evə? Fariz də maşallah böyük oğlandı. Birdən nəsə edir. Yaxış, mama evdən nəsə olsa zəng edib deyə. Bir də ki, bir sənə nətərdir. Uşaqla yüz-yüzə gələndə əzab çəkiləməyə. Nə istəmirəm aradan pərdə qalsın. Gülərə mən danışmaq istəyədim. Alın, alın. İndi gələ bir 3-4 gün gözləyəm ki, onun ilsiz olsun. Bura bax, necə bilirsən? İndi gedib Əbdülə desəm ki, Dilarə Larisanı bağışlayıb. Hamı deyib, ona başa düşüb ki, oğlan olub, keçən keçib. Səncə Əbdül nə deyər? Yusif, mən nə bilim Əbdül nə deyər? Elə mənim üçün çox maraqlıdır Əbdül. Baxma da, əsəb adamdır, beyni qandı, heç də başa nə istəsən eləyər. Yəni, demək istəyirəm ki, görəsən, Əbdül nə deyər? Bayaq, Sevdiyə zəng eləmişdim. Dedim ki, Dilara qayıdıb evə. Söz ağzımdan çıxmamış, dedi, gedirəm Əbdülün yanına. Deyəcəm ki, Dilara Larisanı qəbul edib. Deyir, 100% əminəm ki, Əbdül eşidən kimi Dilardan küsəcək. Kamil,
Bizə nə lazımdır? Bizə lazımdır ki, aranı sakitləşdirək. Məncə Sevdəyiz indi evdə olmaz. Yəqin Əbdülün yanındadır. Yaxşı, mən də gedim ora. Dedim ki, aralı xəbərin olsun. Bilmirəm, Yusif. Nə istəyirsəm onu deyilə. Bilmirəm, heç də bilmirəm. Yaxşı. Hələlik. Bu da axsaqqal. Məni dərd götürüb ki, iki arvat bir evin içində indi görəsən neyiniyirlər. Sən gözümün qabağında cəhənnəm əzabı çəkirsən. Bu, Əbdül davasıdır. Sevda belə gəldi, sevda belə getdi. Nə bilim Allah. Əşi, nə isə, bunları qoyaq bir qırağa. Sən Dilariyə dedi, Larisanı aparım o bir evə. Nə dedi? Nə deyəcəyim, Uran? Deyir, elə şey olsa, məhkəmiyə ərzə verib boşanacağım, deyirsən. Səvzi dedi. Başın qısıyo. Eləyər. Eləyər. Eləyər eləsin də, ayrılsın. Ayrılmaq nə dedəl olursan sən? Elə şey ola bilməz, eyin. Onu yadından çıxar. Onda bunun bir həftə ömrü var. Larisa qayıdacaq geri. Sən öldüz deyirin. Həl. O boyda zurna qabala Larisa dözməz. Bilirsən evdən, indi nə həncamə var? Doğrudan Kamil. Larisa geçsə neyiniyərsən? Bunu tutalım lap elə sabah. Raulu da götürüb gedir. Həsənlə danış sana. Getmək söhbəti yoxdur. Hara gedir? Gedər, gedib, geri qaytararam. Hə, mənim uşağım mənim gözümün qabağında böyüməli, deyil Murad. Bil onu. Həssalam. Onda bu xəmir hələ çox su aparacaq. Alo. Dilara, sənsən? Bəli, mənim. Kimdir danışan? Fuadın anasıdır. Ha, Şəfiqə, buyur, eşidirəm səni. Ay, Dilara. Bilmirəm, xəbəriniz var, yoxsa yox. Fuadla Nərgiz görüşüblər. Nə danışırsan, harada görüşüblər? Xahiş edirəm, adını heç yerdə çəkmə, sona görüb. Onu da bilirsən də, ağzında söz qalmır. Gəlib deyəndə yalvar yaxar eləmişəm ki, sən Allah heç kəsə demə. Gedib orada-burada danışsa, nə sizin üçün yaxşı olmayacaq. Nə də bizim üçün yaxşı olmaz. Harada görüşübləri? Nərgis Ərdən axşama kimi evdən bayra çıxmır. Yox. Xata bizimkindədir. Eyvandan danışıblar. İstədim Teymana deməyəm. Sonra fikirləşdim ki, başqa yerdən işlər, söz-söhbət böyüyər. Danışıb bir təhər sakitləşdimişəm. Götürüb Kamilə zəng eləmək istəyirdi. Teymanı da bilirsən də, Dilara, tərsin biridir. Xahiş edirəm, mən Fuada nəzarət eləyəcəm. Sən də Nərgizə tapışır. Yaxşı, Şəfiqə oldu. Nə deyim, vallah, qismət beləymiş. Sağ ol, yaxşı oldu. Sağ ol. Nərgiz Fuadla görüşüb. Şəfiq elə dedi. Nə vaxt?
Nərgiz! Deməli, Dilara deyib ki, Larisanı o evə aparsam, mən çıxıb gedəcəm. Bəli. Axsaqqalın planıdır da. Sevda ilə əl-ələ verib, Dilaranı elə instruktaj eləyiblər ki, gəlib məsələni sərt qoyub. Özləri yaxşı bilir ki, iki arvad bir evdə yaşaya bilməz. Hesablayıblar ki, 5-10 günə Larisa başını götürüb qaçacaq. Ta ağıllarına gəlmir ki, belə şey olsa, səhərsi günü Kamil onun dalından gedəcək. Kamil belə dedi? Bəli, deyir, uşağım görək yanımda olsun. Yazıq, neynəsin, uşaq istəyəndir də Kamil. Yaxşı səndir. Adını belə qoyur, deyir. İndi neynəməlidir? Deməlidir ki, var dövləti əldən vermək istəmir, hə? İndi öz aramızdır. Larisa eşqinə düşməyinin də səbəbi təhcə ala gözlər döyül axı. Öz aramızdır. Sənin də bu işlərdə az əməyin olmayıb, ha? Ha, bura bax. Qardaşın Ursetdə evlənir. Ananla sən xeyr dua verirsiniz. İndi xeyirdimi, mən günahkar oluram. Yaxşı, yaxşı, yaxşı. Qızışma, otur. Yaxşı, yaxşı. Ha, bura bax. Birdən gedib, Dilarənin tərəfini saxlayarsan, ha? Dünyanı da axtaram. Ağıllı olmaq lazımdır, ağıllı. Ağıllı olum deyinim, gedim deyim ki, yaxşı eləyibsən. Arba da ağlıdır. Şükür işləmir ki, qadasın alıb. Belə demək yaxşı idisa, o başına and içdiyiniz axsaqqal da belə eləyərdi də. Yusuf nə eləyib ki? Gecə ilə gedib Larisanı gətirir. Kamilə də deyir ki, xahiş edirəm, mən maşınımda gedək. Yaxşı. Bilirsən mi, nəyə görə eləyib? Niyə? Saqqalı lapuğa ağartmayıb, o yaxşıqlanır ki, var dövlət Larisandır. Qızın yanında yerini şirin eləyir. Sən də həmin mövqeyi tut. Birini nala vuranda, birində mıxayləşdir. Dilarənin halına yan, Larisanın da xətirinə dəymə. İngiliz siyasəti. Başa düşdü? Ay, bərəkəl. Özə sahə bir söz deyim. Bunun 40 gün müddəti var. Sabah biri gün Dilarə biləcək Ursetdə nələr olub. Kamil evlənəndə ananla da, sənlə də məsləhətləşib evlənib. Elə həmin gün Dilarə sənə dirsəyini göstərəcək. Yadında saxla. Ona görə də ağıllı olmaq lazımdır. İndidən Larisanın yanında yerini şirin elə. Bizə qalan axırda Larisa olacaq. Dilarədən bizə pəpə yoxdur. Danışmaqdan boğazım qurudu. Get bir stəkan çay get. Sən Fuadla görüşmüsən? Yox. Şəfqə yalan deyir. Belə görüşməmişəm, ana. Eyvana çıxmışdım, o da qonşu balkondaymış. Sənin də heç nədən xəbərin yox imiş, hə? Yaxın gəl. Bura bax, gör. Sən saxla. Ana! Dedim ki, saxla. Otur. Gəl. Qızım, ayıb daxı. Onsuz da atan yandırıb yaxıbanımızı. Olan qalan adımızda sən batırma. Eşdən bilən nə deyər? Sən zəng eləmişdin o. O. Elə belə də bilirdim. El elə ki, bundan sonra bu söhbətə qayıtmayaq. Yaxşı, mən balam. Nə olub?
El eleyin ki hiç Kamil de bilmesin, eşittin Faris? Anı telefonun. Götür anı. Bir. Bir dakika. İndi yadıma düştü. Anı üzüyün. Nergiz. Nişan üzüyün hanı. Yukarıda. Get getir. İndi ağlıma geldi yanım. Bize hüzüyü kaytarmamışıq. Belki de anası deyib ki, fuhada get hüzüyü götür, onun da hüzü gelmeyib. İndi de yığıb eyhan vurur. Benim kişi balam. Gedim aparım hüzüyü. Faris, ama el ilə ki dava şava çıxmasın. Eşi, nə dava? Yaparım soxsunlar gözlərinə. Sən məni adam yerinə saymırsan, Dilara. Niyə ki? Mən səni adam yerinə sayıram. Sadəcə hörmət eləmirəm. Amma bax, o birini adam yerinə saymıram. Sən doldurma onun beynini, eləmi? Ay, əclav. Dilara bəyəm uşaqdır, mən onun beynini doldururum. As, səndə elə dillər var ki, sən ilanın yuvasından çıxardarsan. Mən səni tanımıram bəyə. Nətər adamsan sən, iki uşağı var, yazıq neynəməlidir. As, 8 ildir neynirdilər, eləsin neynir onu. Belə qanırsan da, belə qandığın üçün ayrıldın da. Ayrıldın, nə qazandın? Nəsə qazanmısan, uşağın atasız böyüyürə yaxşıdır. As, o ayrı, bu ayrı. Əli qonlaşmə, nə də ayrı, nə də ayrı. Sən ailəndən nasıl dağıtdın? Qaynın kimlə yaşayır, necə yaşayır, özü bilər. Geçsin dərdini, dədəsi çəksin, nənəsi çəksin. Sənə qalır. Davadalar salmaqla deyil, dil tapmaq lazımdır. Ağıllı olub məndən ötürü. Sən belə gicvəsərsən, Kamil də hələ eləyib. Qarışma, özləri bilərlər. Dilara bilər, Kamil bilər. Yenə əl qolda ölçə-ölçə nə danışırsan? Bak, dirijora oxşuyurdun. Keçiyorum. Ya. Salam. Ay, düzdür Yusuf bu. Qaydırdılar ki. Bu boyda yalan olar. Ay, bu hansı ağımla qaydıb bunlar? Ay, qardaşı dövürsən. Göd özün maraqlan da. Ay, qutardım mən onlarla. Sən qutardın mən. Çətinin qapılarında bir xeyir iş olanacandı. İçəndən sonra yenə duz kimi yalayacaq Farizlə Nərgizi. Ay, çıx bayra! Yusuf, sən ölənlərin ruhu götür, apar bunu buradan. Kes maşına, kes, kes, yeri. Çıx get buradan. Əbdül, zarafatsız Əbdül, mənə bax. Biz bu işə qarışmasa yaxşıdır. Uşaq da ölürlər ki, özləri danışıb hər şeyi yoluna qoyacaqlar. Dava şav eləmək lazımdır. Yusuf, bu adam mənim bacım Dilara. Ərinin ikinci arvadını qəbul eləyibsə, mənim orada nə etim azıb? Can onun cəhənnəmi Allahın, sən ötüpürdün mən onlara. Vəssalam. Hələlik, görüşərik, sağ ol. Gəl, anam, can. Nə var, nə yox? O gördüyün Dilarədən əsər əlamət qalmış. Yoxsa elə bir başqa adamdır. Qızı ilə bir dəyişiblər. Heç inanmazdım ki, mənə elə yüz göstərsin. Deyirəm, bəlkə Kamil deyib. Nəyi? Lariz haqqı hesabında bizlə məsləhətləşməyini də. Az yox, az. Desəydi bilərdim də, xəbər eləyərdi mənə. Deyirəm ki, hələ bu Dilara bilmir, belə eləyirəm. Bilsə gör, neyəcək? Qınamayı, biz də quyruğun biz tapdamışıq da. Nərgiz!
Eyvanda Fuat'la ne danıştınız? Niye çağırmış sen eyvana? Bu ne sözdü ki sana telefonda Demir çağırıp eyvanda deyir? Atasının əvəzindən özür istedim. Dedi ki, üzüyün qaytarılmağından xəbərsizdir. Sen de inandın. Neyse, mənə demək istəyirsən ki, barmağından nişan üzüğünü çıxarıb gətirirlər. Fuadın da xəbər olmur, hə? Yatanda çıxarıblar barmağını. Mənə dedi ki, üzgüçülüyə getmişdim. Ona göre de üzüyü evde koymuştum. Ben de istemezdim böyle olsun. Ben de Fuat'la yüzüne gelmeye çetin çekirim. Ama niye niye? Atası qaytardı da nişan üzüyü. Gedib indi yalvarası değil ki onlara. Dilara, valla oturmuşam yanında, ama heç söz tapa bilmirəm. Nə deyimi mən sənə? Hardan baxsan sən haqlısan. Nə desən haqlısan. Dəhşət bilirsən nə qafaq. Nərgizin nişanı qayıdıb. Özün görsən uşaq nə aldadı. Fuadla da bir-birlərini çox istəyirdilər. Dəhşət odur ki, mən bu boyda hadisəni, bu boyda problemi öz ərimdən oturub dərdləşə bilmirəm. Bilirsən, mən bu evə niyə qayıtdım? Orada qonşuların üzünə çıxa bilmirdim. Kamil də, nə bilim, bəlkə evlənəndə bu qız aldadıb, danıb evli olduğunu. Ama en azından bura getirende her şeyi yəqin ki açıb deyib. Bəs bu hansı ağlından durub bura gəlirdi? Dilara başı ödüm, bilirəm, haqlısan, nə desən haqlısan, düz deyirsən. Ama özün görsən ki evde her şey qarışıb bir-birinə. Başı ödüm, mama ilə yaxşı rəftar elə, nə olar? Afaq, bəs sən nə vaxt xəbər tutmusan? Nədən? Qardaşım Rusla evlənməyini deyirəm. İmran dedi mənə. İmrana ne işittim? Nə vaxt dedi? Elə 2-3 gün olar siz bu evə köçəndə. Evə köçəndə dedi mənə. Ana sənə də deməyibmiş? Nəyi? Ne kadar laqeyd olasan ki, bu boyda hadisəni bir ay müddətində hamıdan gizlədəsən. Hamıdan gizlədə biləsən. Sən de istəyirsən ki, mən onunla mülayim olum, ha? Мам, почему ты плачешь? Что-то мой миленький не плачет. Абала, сэрдан чахырдан, düşmürsən aşağı. Gerek çoksa çayla şirniyat ye. Yaxşı, çoksa. Kalsın.
Salam. Salam. Cəmilə xanım buradadır. Xeyr, Cəmilə xanım işdən çıxıb. Nə lazım idi? Siz burada işləyirsiniz? Bəli. Mənə Fuad lazımdır. Hansı Fuad? Fuad da mağazan sahibi. Hə, Fuad mənim elə gəlmir. Nəsə lazımdır? Tərənə xanım, mənim sizdən bir xahişim olacaq. Rəhmət olmasa mənim nömrəmi götürün. Bu üzüyü Fuada çatdırın. Deyin ki, Fariz verdi. Bir də imkan varsa, Fuad üzüyü götürəndən sonra mənə zəng edib xəbər eləyin, mən bilim ki, üzüyü aldı. Oturub gözləyin, Fuad müəllim özü indilərdə gəlməlidir. Bilirsiniz xanım, mən Fuad müəllimə gəlmək istəmirəm. Kömək eləyərsiniz. Olar. Zəhmət olmasa telefonunuzu verin, nömrəm lazım. Sağ ol, Dilara. Yemək çox ləzzətli idi. Nuş olsun. Yığışdırım süfrəni. Hə, qızım, yığışdır. Dilara, gedək qonaq otağına biraz dərdləşək. Hə? Gedək. Nuş olsun, ol. Nərgiz, bibi qurban, bizə iki stəkan çay gətir. Yaxşı. Faris ordadır, yoxdur. Şəfqəgilin gətirdiyi üzük bizdə qalmışdı. Apardı ki, onu qaytarsın. Doğrudan deyiblər, adamın ağlına gəlməyən başına gəlirmiş. Gətir, qızım. Ay, sağ ol. Nərgiz? Sənə nə oldu? Qənd qaba. Qənd qabanım. Buradadır qənd qaba. Yəqin danışığımızı eşitdi. Ay, ay. Yazım uşaq. Şirkinə, səni
Səhv elədik. Gərək əvvəlcədən deyəydik. O kadar içmeye. Ay yemeğe gitmemiş daha. Konkret içmeye gitmişti. Dedi gidelim oturaq. Hem eve gec gedim hem de sərxoş gedim. Konkret evdekilerden üzere gelmek istemir. Dün ne vaxta kadar böyle olacak? Hem şeyle içip geçeceği eve. Ne bileyim onu sabah özünden soruşarsın. Sabah gideceksen de ora. Ha. Orada ne var, ne yok? Vəziyyət çox pisdir. Niye? Analı balalı müharibəyə qalxıblar hamısı. Uşaqlar da. Ha, Dilara yemək pişirmişdi. Oturduq hamımız yedik.
Nərgiz götürdü yeməyin qalanını apardı, tökdü zibil yeşiyinə ki, Larisa yeməsin. Gör də. Xalası ilə xalası arvadı doldurub də uşağın beynini. Xalası arvadı nə daimran, nə danışırsan? Az Yusifi deyirəm də. Sevda çıxıb oturub onun başında nə əmr eləyir, o da onu yerinə yetirir. Demə də. Dilara ilə nə danışdı? Nə danışacağım? Dilara'yı bilmirsən. O dedi, mən eşittim heç nə. Və ucundan qulağından demədin, belə olmaz. Bir yerdə yaşamaq mümkün deyil. Birdən Larisa acaq eləyib gedər. Kamil də durub onun dalıyca gedər. İmran, hələ Dilara'nın heç nədən xəbəri yox deyim, ama ilə belə sərt davranır. Gör, hələ bilsə başqa neyin yer. O ki, qaldı Kamilin Larisa'nın dalınca getməyinə, ayrılmaq nədir? Bütün ev eşiyi yandırıb gedər. Ay, sağ ol. Bak, indi mən deyənə gəldin. Deməli, afaq. Dilara ayrıldı, ayrılmadı, bizim üçün fərq eləmir. Sabah biləndə nə səni, nə məni yaxın qoymayacaq. Bizə qalır Larisa, ona can qurbu. Deməli, nə qədər ki, qardaşının evində arvad davası gedir, biz vəziyyətdən düzgün istifadə eləməliyik. Larisanın tərəfini saxlayıb, özümüzü hörmət qazanmalıyıq. Başa düşdün, ürəyim. Başa düşdüm. Onda ürəyim burada. Sən belələ. Sabah Larisaya bir qazan yaxşı yemək pişir apar. Nətər deyirəm? Neynirsən burada? Kəmil biraz çox içib. Şərbət istədi. Bu nə geyimdi geyimisən? Nə? Bir də bu geyimdə görməyim. Başa düşmədim. Nəyi başa düşmədin? Sən niyə mənə əmr edirsən? Xahiş eləməliyəm. Davay nə budur, dramatizirmək. Səni bir də bu geyimdə görməyim. Dilara, xvatə. Eşitdin? Dilara, xvatit. Eşitdiyin nə dedim? Xvatit! Успокоилась? Сәні бір де. Бүгенде көрмейім. Thank you.
elədi. Sabahın xeyir, mama. Sabahın xeyir, bala. Niyə mən tezdən durmuşsun? Nə qırılıb belə? Bilmirəm. Gəldim, gördüm, yer şüşə qırıntıları ilə doludur. Yəqin gecə qırılıb. Bu qavqaşıqda dünəndən qalan olar, ha? Bunlar boş şeydir. Çörək yiyirsən. Gəl. Yox, ey, gedim. Buyur.
Kamil Salan. Ne yaxşı tez gəlibsən? Salam, salam Emrah. Akşam babat vurmuşdun. Dedim yəqin gec gələrsən. Hə. Ofaqdan gələmişdi. Baxçanı danışıb, nə vaxt istəsən Larisa ilə Raulu apara bilərsən. Hansı baxçanı? Bizim evin yanındakı baxçanı. Bilsəydim uşaqları götürüb gələrdim. Mən gedirəm də sizə. Gətirin. Sən nə yaxşı yedirsən ki bizə? Afaq biraz yeməyə hazırlayıb sizə. Onu aparmalıyam. Afaq, bizə niyə yemək hazırlayır ki, başa düşmədim? Kamil, ürəyəm qurban. Nə bilim, deyir, dünən Nərgiz Larisanı yemək yeməyə qoymuyub. Qazanı boşaldıb zibil qabına ki, anam pişirən yeməkdən siz yeməməlisiniz. Belə şeylər olacaq. Sən fikir vermə. Gedim uşaqları mən gətirməyəm. Bir də İmran, bizə bir qulluqçu tap. Yeməyə görə deyirsən? Fikir, bunlar pamsı boş şeydir. Bir-iki günə dil tapacaqlar. Əsər, əsər, evdən çıxıram, baxıram ki, mamam qavqaca ağrıyor. Əl-əyəri təmiz bir nəfəri tap. Məsələn, qutar deyəndi. Nə törməsli. Larisa, Ralu da yeyindir gəlirəm. Hörmətli nənə. Sabahın xeyir. Desə eləməz. Bu başqa böyükdə böyüyü baxı. Gözün açıb elə görüb. Bilmir. O bilənə kimi mənim uşaqlarım nabrı gedəcək. İstəyirsən gedim deyim paltarım dəyişsin. Səhər başqa paltar giymişdi. İndi də girdi otağa başqa paltarla çıxdı. Bunu eləmək istəyir, mənə acıq verir. Yox, Kamil dalıcın gələcək. Uşağı baxçıya qoyacaqlar. Onu da içini demə. Qoy gəlib Kamil də görsün.
Nahaq təsdiq edirsən. Ayrı yaşasanız belə problemlər olmaz. Saliton Mağazalar Şəbəkəsinin baş sponsorluğu, İstanbul NS Klinika və Şahənşah Tüylərinin sponsorluğu ilə Vicdan Haqqı serialına baxdınız.